Eve gel gözel. Gözelleştirsen beni. Gözel sen nənəm. Sən hansı razılaşmaqda danışırsan ayaqmaq? Hə? Bu dəqiqə onların yanına gedib hər şeyi deyəcəm. Ay həyasız, utanmaz, namussuz. Bacı sözünü dilinə də gətirmə. Gözəl hardadır? Səhər Gözəl xanım gəlmişdi. Nə? Gözəl gəlmişdi? Axı o indi başqasının arvadıdır. Bir onun vəziyyətinə bax, gör nə haldadır.